Həkimə 10 sualda bugünkü mövzumuz nitq və psixoloji sağlamlıq və onun dəqiq 10 cavabı. Valideynlər uşaqların nitqini inkişaf elətdirmək üçün ilk öncə təməl dövrdən başlaraq müşahidə etməlidirlər. İlahə İlyasovanın bu sahədə başına gələn şok hadisə və ən əsası, hər kəsi heyrətləndirəcək o insan haqqında bilmədiklərinizi ilk dəfə olaraq həkimə 10 sualda açıqlayacaq. İlahə İlyasova 22 noyabr 1996-cı ildə Lerik rayonunda anadan olmuş, eyni rayonun 3 nömrəli orta məktəbini bitirmişdi. Azərbaycan Dövlət Pedaqoji Universitetinin korreksiya edici təlim ixtisasını başa vurmuşdu. İlkin iş təcrübəsi olaraq Hədəf Yaradıcılıq Mərkəzində defektoloq loqoped, daha sonra isə Logos Psixoloji və Nitq İnkişaf Mərkəzində ixtisasını davam etmişdir. Həmçinin Azərbaycan Dövlət Pedaqoji Universitetinin nəzdində Pedaqoji Kollecdə korreksiya edici təlim fənləri üzrə ixtisas müəlliməsi olaraq fəaliyyətini davam etmişdir. Nitq pozuntularının əsas səbəbləri hansılardır və ən çox kimlərdə rast gəlinir? Nitq pozuntularının səbəbləri müxtəlifdir. Biz bunu 3 dövrə bölmüş ola bilərik. Birinci olaraq prenatal, natal və postnatal dönəmlərdir. Prenatal artıq ana bətnində yaranmış faktorlar nəticəsində ortaya çıxır. Natal doğuş zamanı, postnatal artıq doğuşdan sonra baş verən hər hansı bir pozulmalar nəticəsində yaranmış olur. Müasir dövrdə ən çox rast gəldiyimiz nitq pozuntularından biri nitq inkişafının ləngiməsi və gecikməsidir. Təbii ki, ekran qarşısında oturan uşaqlarımızın sayı çox olduğu üçün bu dövrü düzgün şəkildə keçirmirlər və nitq pozuntuları yaranmış olur. Və ikinci sıraya deyərdim ki, kekələmədir. Kekələmə kimi nitq pozuntusu ortaya çıxmış olur. Bunun da ən çox səbəbləri travmalar nəticəsində, qorxular nəticəsində meydana gəlir və təbii ki, digər faktorlar da burada rol oynayır. Uşaqlarda gec danışma problemi hansı yaşdan sonra narahatlıq doğurmalıdır? Artıq uşaqlarda 1 yaş yarımdan sonra nitq baş vermirsə, burada artıq həyəcan siqnalı olmalıdır. Nitq artıq 1 yaş yarım dönəmindən etibarən mövcud olmalıdır və 3 yaşa qədər nitqin inkişafının ən pik nöqtəsidir. Uşaq artıq ifadəli və rabitəli nitqə keçmiş olur. Təəssüflər olsun ki, zamanımızda uşaqlar 3 yaşında belə tam normal şəkildə danışmırlar. Kəkələmə, tutulma psixoloji problemdirmi, yoxsa fiziki səbəbləri də var? Kekələmənin tərifinə gəldikdə, kekələmə nitq gəzəlilərinin qıcılması nəticəsində ortaya çıxan nitq problemlərindən biridir. Hər iki səbəblərdən doğura bilər. İlkin olaraq psixoloji səbəblər daha çox gündəlik rastımıza gələn səbəblərdən biridir. Bu da uşağın stressə düşməsi, bir dəfəli stres, uzun müddətli və yaxud da ani bir stres nəticəsində ortaya çıxır. Fiziki səbəblərdən kekələmənin özünün yaranması səbəbi sinir sisteminin zəifliyidir və sinir sisteminin zəifliyi irsən keçir. İrsən keçdiyi üçün biz fiziki tərəfini buraya aid edə bilirik və yaxud da ki, nitq orqanlarının sıradan çıxması nəticəsində kekələməyə tutulma müşahidə ola bilər. Bunundakı periferik nitq aparatı əgər ki, hər hansı bir normativdən kənara çalışırsa, nitqdə tutulmalar baş verə bilər. Stres və gərginlik insanın danışıq qabiliyyətinə necə təsir edir? Stres və gərginlik nitqdə müəyyən fəsadlara gətirə bilir. Bunlardan biri nitqin temporitmik tərəfinin pozulmasıdır. Nitq ani sürətli şəkildə ifadə ola bilir. Burada səs dəyişimi, səs düşümləri baş verə bilir və yaxud da nitqdə müəyyən qıcılmalar, buraxmalar ola bilir. Təbii ki, bununla yanaşı səs pozulmasına da gətirə bilir. Səsin anidən tutulması və itirilməsi halda baş verə bilər. Psixoloji travmalar nitqdə hansı dəyişikliklər yarada bilər? Psixoloji travmalar nəticəsində mutizm yarana bilər. Nitqdən tam imtina etmək deməkdir və eyni zamanda kekələmə kimi problemlər yarana bilər. Böyüklərdə sonradan yaranan nitq problemlərinin səbəbi nə ola bilər? Böyüklərdə sonradan yaranan nitq problemləri afaziya və digər səs pozulmaları yarana bilər. Afaziya nitqin tam və yaxud da qismən şəklində travma nəticəsində itirilməsidir. Digər qismi isə səs pozulmalarıdır. Səs pozulmaları müxtəlif səbəblərdən yarana bilər. Bu, ən çox geniş yayılmış formada qırtlağın çıxarılması nəticəsində nitqin və səsin itirilməsini biz aid edə bilərik. Sosial fobiya və utancaqlıq danışıq bacarığını necə zəiflədir? Sosial fobiya nitqə birbaşa təsir edir. Burada sözlər deyərkən utancaqlıq hissi, bloklanmalar və eyni zamanda səsin titrəməsi, itməsi və danışıqdan qaçmaq kimi hallar müşahidə olunur.
Nitq terapiyası nə qədər müddətdə effekt verir və hər kəs üçün faydalıdırmı? Nitq terapiyasının müəyyən bir müddəti yoxdur. Bu fərdi yanaşma tələb eləyir. Hər bir uşağın dinamikası fərqli olduğu üçün terapiyada fərqli müddətlərdə təsir göstərmiş olur. Valideynlər uşaqlarının nitq inkişafını dəstəkləmək üçün nə etməlidir? Valideynlər uşaqların nitqini inkişaf elətdirmək üçün ilk öncə təməl dövründən başlayaraq müşahidə etməlidirlər. Uşağın ana südü əmməsindən, sərt qidalara keçməsindən tutmuş, bütün dövrü düzgün şəkildə aparmaq lazımdır və 1 yaşa qədər uşağın nitqinin hazırlıq dönəmidir. Bu dövrdə artıq artikulyasiya aparatı nitqə hazırlıq mərhələsini keçirir. 1 yaşdan 3 yaşa qədər nitqin artıq inkişaf dönəmidir və 3 yaşa qədər dönəm çox önəmli bir dönəmdir. 3 yaşa qədər tamamilə uşaqlarla oyunlar qurulmalı, kontakt qurulmalı, ünsiyyət olmalıdır. Burada uşaqda özgüvən hissi, fikirlərin formalaşdırılması, ətraf aləmi dərk etməsi bir sıra artıq proseslər baş vermiş olur. Və təəssüf ki, dövrümüzdə bu yaş dönəmində uşaqlar ekran qarşısına çox əyləşdirilir. Bu da bir tərəfli ünsiyyət deməkdir və uşaqlarda anlama, qavrama və sosial ünsiyyət artıq formalaşmamış olur. Daha çox 3 yaş dönəmini keçdikdən sonra artıq nitq inkişafı yaranmadığı üçün artıq nitq inkişafının ləngiməsi geriləmə bir formaya çevrilmiş olur. Və mən qəbullar aparıram. Qəbullar apardığımda 95% rastlaşdığım nəticə odur ki, valideynlər özləri öz səhlənkarlığı nəticəsində uşaqlarının nitqini ləngidirlər. Yəni bunun birbaşa artıq valideynlə əlaqəlidir və hər zaman valideynlərə bildirirəm ki, bizim dediyimiz el arasında xalqın uşağı kəlməsi yoxdur, xalqın valideyni kəlməsi var. Biz valideyn olaraq həmin uşaqları özümüz yetişdiririk və cəmiyyətə buraxırıq. Hər dönəmi də hər bir yaş normativinə uyğun olaraq fərdi şəkildə izləyib uşaq üzərində tətbiq etməliyik. Gündəlik həyatda düzgün və aydın danışıq üçün hansı məşqləri tövsiyə edirsiniz? Gündəlik nitqin axıcılığı aydın, rəvan şəkildə çıxması üçün ilk öncə mən tövsiyə verirəm ki, nitqin yorulmaması lazımdır və nitqin yorulması nəticəsində nitqdə müəyyən dəyişikliklər baş verə bilir. Hətta halterizm, bakterizm deyilən nitqdə əvəz edilmələr və yaxud da nitqin itirmələr kimi hallar da baş verə bilir. Bu səbəbdən də mütləq şəkildə nitqin çox yorulmaması, nəfəs strukturuna düzgün riayət olması, səs strukturuna düzgün riayət olması lazımdır. İlıq sudan daha çox istifadə etmələri, nəfəs funksiyalarını qorumaları, nitq yükünü daha az istifadə etmələridir. Gündəlik 5 saat bizim normativ nitq yükümüz var. Bu 5 saatı aşandan sonra müəyyən müddət sonra yalnız nitq problemi deyil, paralel səs pozulmalarına da gətirib çıxara bilir. 2016-cı ildən bəri mən müxtəlif könüllü fəaliyyəti ilə məşğul olmuşam. Kurslar, təlimlər, bunlar yerli və beynəlxalq olaraq bölünür. İştirakçısı olmuşam və təlimlərin birində İmran müəllimlə tanış olduq və İmran müəllimlə tanış olmaq mənim həyatımın demək olar ki, ən yüksək zirvəsi idi və artıq biz başladıq ixtisasa tamamilə fərqli bağlamağa, çünki eyni ixtisasçıydıq və burada artıq ideyalar tamamilə üst-üstə düşürdü. Biz nələr edə bilərik, nələr formalaşdıra bilərik və artıq başladım bu sahə üzrə təlimlər, kurslar və paralel kitablar yazmağa. 2020-ci ildən artıq ilk 24 ədəd loqopedik kitabçam çıxmağa başladı. Loqopedik kitabçadan sonra bir çox kitablar addım-addım danışıram, hecaları, rəqsi, kəkələmə, bütün kəkələmə növləri ilə ayrı-ayrı işləmə metodikası olan kitablar və hal-hazırda 13 yeni kitabım var. Hələ ki bunu mən sirr olaraq saxlayıram. Yaxın zamanlarda təqdimatını verəcəm. Və İmran müəllimlə tanışdığımız bizim ideyalarımızdan da biri bizim psixoloji mərkəzimizin olmağı idi. Düşünürəm ki, zaman elə bu zaman idi. Biz o gücü toparladıq və birlikdə psixoloji mərkəzimizi açmağa başladıq. Bugün artıq fəaliyyətimizin 9-cu ayıdır və biz saysız ailələrə yardım göstəririk və hər birinə artıq əlçatan olmuşuq və düşünürəm ki, Məktəbat ərazisində buna çox ehtiyac var idi və hər yaxınlaşan valideynlər nə yaxşı ki, siz burada varsınız kəlməsini bizə çatdırırlar. Bizim də təməl olaraq məqsədimiz onlara ən yüksək səviyyədə şəhərdən daha yaxşı, daha effektiv nəticə göstərməkdir. Və biz bunu komanda olaraq bacarırıq. İstər psixoloji olsun, istər reabilitasiya tərəfi olsun, fizioterapiya olsun, istər loqopediya olsun, müxtəlif sahələrdə xidmət göstərir və hər biri öz nəticəsini doğurur. Və buradan müraciət etmək istəyirəm, əziz valideynlər, Məktəbat və Məktəbat ətrafında yaşayan ailələr, sizlər də övladınızı peşəkar komandamıza əmanət edə bilərsiniz.